Günah Sevinin əziz və hörmətli izləyiciləri, hamınızı bir daha xoş gördük, salamlayıram. Əziz izləyicilər, bugün cümə 7 oktyobr və ya eylül 2022, bərabərdir 15 Mehr 1401-ci il körpü proqramından siz əzizlərin xidmətindəyik. Əziz izləyicilər, bu günlərinə mən və Məhsa xanım Mehdili İrandakı son vəziyyət və Azərbaycan, Güney Azərbaycanın durumunu sizlərlə danışacağıq. Əlbəttə bu proqramın birinci hissəsidir, ikinci hissəsində olduqca mühüm bir məsələyi danışacaq və onunla bağlı olduqca mühüm bir qonağımız var. Mən indidən sizdən istəyirəm ki, əgər tanıdığınız, bildiyiniz hər bir kəs varsa, kəsinliklə bu verilişin ikinci hissəsini izləsin. Çünki bizim Güney Azərbaycan məsələsi ilə bağlı olduqca əhəmiyyətli sözlər olacaqdır. Mən indilik hələ qonağın adını deməyim, vəli belə deyim ki, olduqca əhəmiyyətli və belə izləməsi gərəkən bir mövzudur. Eyni zamanda da bilirsiniz, iki gün əvvəl Azərbaycanımızın gözəl şəhərlərindən, yurtlarından olan Xoy mərkəzi zilzilə baş veribdir. Əlbəttə, ətraf şəhərlərdə, Mərəndə, Səlmasda və s. bölgələrdə, Urmiyədə, Təbrizdə bu zilzilə hiss olubdur. Artıq yüzləri keçibdir, mindən çox insanın yaralı varımızdır, xəsarət görən var, maddi və cani xəsarət görən vardır. Onlara Allahdan şəfa diləyirəm, çox keçmiş olsun, ümid edirəm, tezlikcə bütün o gördükləri xəsarətlər cübran olsun. Əlbəttə, hər zaman bir atasözü var, sınıq bol boyununcudur. Bizim millət də hər zaman öz böyüklüyünü, öz fədakarlığını sübut edibdir. Necə ki, Qaradağda bunu sübut etdilər, necə ki, Saratda, Miyanada bunu sübut etdilər, necə ki, Türkmən səhrada bunu sübut etdilər Türkmən bölgəsində. Hətmən ki, yenə Xoydakı, Mərətdəki, bu ətrafda bu işdən zərər ziyan görən insanlarımızı yalnız bıraxmayacaqlar, yanlarında olacaqlar. Bir daha keçmiş olsun deyirəm. Mən bundan çox vaxtınızı almıram. İstərdim ki, həmkarım Sayın Doktor Məhsə xanım Mehdili sizlərlə salamlaşsın. Daha sonra mövzuya gedək. Məhsə hocam, xoş gördük sizi. Xoş gördük, Kərim hocam. Arzu edirəm ki, həm siz, həm əziz, həm vətənlərimiz hər yerdə ki, bizi izləyirlər, çox yaxşı olsunlar. Və arzu edirəm ki, çox da verimli bir proqram olur. Dəyərli Kərim bəy, əgər icazə buyursaq, elə bu zəlzələ ilə əlaqəli mən də bir keçmiş olsun deyim. Çox şükür bildiyimiz qədər ilə, yəni xəbər ala bildiyimiz qədər ilə can itirilməyibdi, amma 700-ə yaxın hər halda yaralı və zərər görən listələrdə mən gördüm. Özəlliklə, elə Xoy başda olmaq üzərə bütün çevrə şəhərlər ki, elə hamısı da bizim həmşəhərlərimizdir, hamısına keçmiş olsun. Elə bəlalar uzaq olsun yurdumuzdan, torpağımızdan, xalqımızdan. Soyuq, yəni havalarında soyuq vaxtlardır, soyuqlar təzə başlayır və bilirəm ki, çox əziyyətli vəziyyət olur, özəlliklə bizim bölgələrdə. Bilirsiniz, Bərzxan zərzələsində də belə idi. Çox zərərlər ki, görülür, özəlliklə kətlərdə ki, yapılar sağlam deyil, yəni sağlam yapılar yoxdur. Suvaq edilərdir da, ümumiyyətdən qədim şəhər bir suvaq. Bəli, bəli. Yəni, özəlliklə o heyvan saxlayanlar, əkinçilərə baxanlar, kətlərdə yaşayanlar və əslində bizim o rızqımızın, ruzimizin, suframızdakı çörəyimizin əsas əməkçiləri çox zərər görür bu depremlərdə, bu zəlzələlərdə və himayət də olunmurlar. Bunları, yəni, o kətlərlə yaxın olan biri olaraq da deyə bilirəm ki, yəni kənd həyatını çox yaxından görən biri olaraq da bilirəm ki, çox çətindir. Yəni, çünki bir kətinin bütün, yəni kətdə əməyi ilə cürək qazanan bir insanın hər nəsi bağlıdır o saxladığı heyvandan alacağı bir şeyə və ya o əkinə və əkinə və saxladığı bəslədiyi o canlıdan ki, ondan bir şeylər alacaq və biz bilirik ki, Azərbaycan bölgələri bunu Bərzıqan zəlzələsində də gördük ki, əslində, zəlzələ bir mənada bölgənin nə qədər yoxsul olduğunun üstünə örtülən bir pərdə də varsa, onu da üstünə atır və bunlar da çox çətindir. Yəni, özəlliklə bu ekonomik şəraitdə, bu iqtisadi vəziyyətdə çox dar gəlirli ailələr vardır, özəlliklə əkinçi və
emekçi yani işçi sınıfı arasında ve ben anlıyorum ki hakikaten indi ve çoxun vəziyyəti çətin ola bilər bu zəlzələ ilə birlikdə. Onun üçün hani bu millətin bir övladı kimi bunu bəlkə bilmirəm deməyi özümə borc bildim ki bir-birimizə daha çox yardım eləyək, daha çox anlayışla qarşılayaq. Çünki mən yəni qabaqçı təcrübələrdən hamımız bilirik ki dövlət bu mənada kətliyə, əməkçiyə, işçiyə heç bir kömək eləməyəcək. Yəni bu indi deyil. Verdikləri əgər bir fonda verəcəklər, neçədə nizaminlə, o fərqli qarantilərlə ovamın üstünə nə qədər bəhrə çəkirlər, aslında riba alırlar. Və kətliləri də çox əziyyət edirlər, əməkçilər, işçiləri çox əziyyət edirlər. Onun üçün həqiqətən o hamısının köməyi olsun. Və birbirimizə də bu mənada əlimizdən gəldiyincə kömək olaq, dəstək olaq ki, bu çətin günləri də rahatlıqla atlata bilək. Bütün həmşəhərlərimə, Xoy, Salmaz və Mərənd, fərqli şəhərlər əgər etkilənirlər, kətlər, hamısına da buradan geçmiş olsun. Çox sağ olun. Məsəl xanım, məxsusən xatırlayırıq ki, bu vərzidən zəzidəsində bilirsiniz, rəhmətli Həsəna Azərbaycan, Həsən Dəmirci, o zaman çox önəmli rolu var idi və əlbəttə o dediyində bütün Azərbaycanın rolu var idi. İndi çünki o rəhmətə gedib də onu bir də rəhmətlə yad etmək istəyirəm və gedib kətlərdə çörək bişirdilər, çörək dağıdırdılar, insanlara köməkli edirdilər və min şükür ki, indiyə qədər bu Xoyda baş verən zilzilədə itkimiz yoxdur, amma dediyim kimi son rəqəmlərdə də 1000 nəfərdən çox, 1200-ə yaxın yaralımız var. Eləmiyim, mən az görmüşəm bəs. Yox, bir az əvvəl açıqlandı və bu məsələ ilə bağlı, bu sevindirici nöqtə itkinin olmamasıdır. Amma təəssüflə İranın indiki şəraitində indi birinin, misal üçün, evinin duvarı yıxılsa onu təmir eləməsi çox çətin bir məsələdir. Əgər mal heyvanı itiribsə onları təmir etmək çox çətindir. Və bilmirəm, mən eyni zamanda da istərdim, yad edəm, çox yaxın dostum olan rəhmətli doktor Məhəmməd Rəhman buradan ki, o da əsliyyəti Azər şəhlidir, Təbriz uşağıdır. Elə həmən Qaradağ zilzilasında ki, gedirdi və yardım edirdi. Qaydan baş təəssüflə o da o hadisədə canından oldu. Onu da rəhmətlə yad edirəm, elə rəhmətli Həsənə Azərbaycanla bərabər. O yüzden o uzun sözün kısası bizim milletimiz o kadar büyüktür ki heç bir zaman nəinki öz xalqını, hətta qonşu xalqları bile çətin gündə, dar gündə yalnız bırakmayıbdır və bırakmayacaqdır. Bir daha zilzilədən zərər çəkən, xəsarət görən soydaşlarımıza, qardaşlarımıza, bacılarımıza geçmiş olsun deyirəm. Xüsusilə bu məsələdən yaralı olan insanlara da can sağlığı Allahdan şəfa arz edirəm. Məhsə xanım, mövzumuz İrandakı son durum və Güney Azərbaycandır. Əlbəttə mən söhbətlərimin bir qısmında Türkiyə Türkçəsində öz eleştiri deyirlər, yəni özümüzü tənqid edirəmə mənasında. Əlbəttə sonunda buna deyinmək istəyəcəm. Amma bir də istərdim ki, haradaysa bu çəftə ki, bu etirazlar başlayıbdır İranda və Məhsə Əminənin acımasızcasının ölməsi ilə başladı, devam etdi. Zahidanda və Bəlkistanda bildiyimiz bir rəsmən bir qətliam oldu. Eyni zamanda da sadəcə orada deyil, Azərbaycanımızda da bizim itkilərimiz oldu, ayrı bölgələrdə də oldu bu məsələ ilə bağlı və çox sayda artıq naməhdud deyə bilərik tutuqlamalar vardır, çoxu bilinmir. Və əlbəttə ki, o İrandakı sistem də ortadadır. Bu məsələlərin, bu etirazların rişəsi haqqında istərdim elə həm sizin də fikirlərinizə şiddət danışaq. Və eyni zamanda da İranın öz içində də belə gəlir ki, sanki bir intiqadlar bu məsələ ilə başlanır. Mən xəbərləri oxuyurdum. Misal üçün, İranın Rusiyadakı səfiri, Mehdi Sənayi Qabaq səfiri rəsmən intiqad edir, deyir ki, sistemdə problem var və çərx düz işləmir. Ya Cavad Zərif, qabaqçı vəzir xaricə söhbət deyikəsindən ciddi problemlər var, bu məsələn həll olması lazım. Hətta da adil ki, əgər yanılmasam onun qızı xanlı oğlu ilə evlidir, gəlirdi ki, canlarımız rəsmən iki qutbluğa gedir. Yəni,
Və bu şəkildə bunu artıq biz söyləmirik. Bunu mən söyləsəm, siz söyləsiniz deyəcəklər ki, əngi təcrü tələbi vuracaqlar, bunlar filan behman deyirlər. Əlbəttə, hadisələrdən iki həftə sonra İranın o Azərbaycanda dini liderliyi deyirlər, amma mən deyirəm, hər şeyin lideri, rəhbəri Ayətullah Seyid Əli Xamenei gəldi və bu məsələləri Amerikaya, İsrailə, qərb dünyasına bağladı və eyni zamanda da xaricdəki dırnaq arası İranlıları da xainliklə və satqınlıqla ittiham etdi ki, bu da rutin bir məsələdir, artıq qulağımızın alışdığı bir məsələdir. Və də işin əcib tərəfi də budur ki, bu etirazlar həmçinin devam edir. Sabah, yəni şənbə günü təkrardan fərahan verdi, xüsusən zahirən Tehranda bu aksiyaların devamı istənilibdir. Onu da ancaq sabah görəcəyik ki, baş tutur və ya tutmur. Amma əsas məsələ bu etirazların və bu aksiyaların kökləri önəmlidir, bunun rişəsi önəmlidir. Niyə baş veribdir, niyə 4 ildir, 5 ildir haradaysa İranda bu hadisələr baş verir və əlbəttə ki, bunu danışdıq. Burada iki önəmli faktor var, hətta bəlkə 3 deyə bilərik. Birinci önəmli faktor bu məsələdə qadınların ciddi şəkildə aktiv olmaları, meydanın belə deyək, hamı mərkəzində yer almalarıdır. İkinci məsələ İranın daha öncə görürdüm, məsələn, bir bölgədə olur, nəhayətən ikinci bölgədə dəstək verdi və rejim onun əleyhini yığışdırırdı. Amma bu dəfə çox uzun sürdü, artıq üçüncü həftədəyik və İranın bütün bölgələrində, yəni Ərəb bölgəsində, Türk bölgəsində, Fars, Kürt, Bəluç bölgəsində, Mazəndaran bölgəsində bu etirazlar devam edir və etməkdədir. İndi bundan sonra necə olacaq, hələ onu da tam bilmirəm və bu ikinci önəmli özəllik. Üçüncü önəmli özəllik ki, məncə bu bir ilkdir, əlbəttə belə deyək, o birinci də bir ilk olsa, bu üçüncü də bir ilkdir. O da bu dəfə millətin məsələyi həqqi difai məşrudan söhbət etmələridir. Ki, bunu sıx-sıx artıq həm xalqın arasında görürük, həm fəzai məcazda görürük ki, hala mən burada da deyirəm, bunlar mənim nə şəxsi fikrimdir, nə birini dəvət edərəm, nə etmərəm. O həddimi də dəyir ki, kimsə fikir verəm. Sadəcə burada bir durum analizidir, ondan istəyirəm deyək ki, sosial mediyada məxsusən o, belə deyək ki, bəlkə təbir doğrusa farsları mı desəm və ya mərkəziyyətçilərini desəm, bilmirəm. Həqqi difai məşruda deyirlər ki, əgər səni öldürdü və ya sənə ansıb verdi, sən də həman iş ondan gör. Daha öncə deyirlər, məsələn, qat saxlan, gizlən, özü belə müdafiə et və bənzər məsələdir. Və neçə moriddə də bu məsələni gördük ki, bu onu deməkdir ki, hadisələr yeni bir aşamaya gəlir. Hadisələrin hadisə 3-cü, 4-cü günündən itibarən o, bəzi söhbətlər və şayələr oldu ki, Ayə xanlığı mərizdir, ölüm döşəyindədir və bunun kimi söhbətlər. Bu, xüsusən, bəlkə o Nuhay ərzişi və ya inqilabi dediklarında bir şək və tərdid də yaratmışdı. Bir tərəfdən də rəisinin sazmanın millərdə söhbətləri varırdı. Əlbəttə ki, hər bir insanın canı önəmlidir. Və o, burada o Cumhur İslami, o rejim üçün biz tanıyırıq, bu qədər mümanşat etməzdi. Fəqət Mir İntizamiyə məhdud qalmazdı. Əlbəttə, bir çox libas şəxsi Mir İntizam paltarıyla oldular filan. Və xob, bu qədər uzanması filan, bunlar hamısı soru işarətlərdir ki, əcəba bu məsələnin arxasında nə vardır? Rejimin içində bir iki dəstəlik varmı? Bəzi ayətullahların məsələ ilə bağlı intiqatları vardır. Bəyəz ərz elədim, bəzi intiqatlar var idi ki, direkt dövlətin özündən olan insanlara və bəzi ilklər. Və bu etirazlar məxsusən siz təsəvvür edin, məsələn, iki gün əvvəl Qumun danışqahında. Ki, bu da yenə bir ilkdir. Qumun danışqahında kimlərin nə olduğunu bilirik. Və ya bəzi ayətullahlar, Ayətullah Sani, Ayətullah Bəyatı Zəncani bunlar rəsmən aksiyalarda gəlirlər, xalqın yanında yer alırlar. Bəzi belə, və bir də çox önəmli məsələ vardır ki, bəzi toplumdakı cinə aydın, elit və ya tanınmış insanlar ki, qabaqcan susardılar, üstün vurmazdılar, öz mənafilərini gözətlərdilər, bu dəfə rəsmən öz etirazlarını ortaya qoydular. Bunların təəssüfə bir çoxu da hətta belə bizim öz manqurt türklərimizdəndir, Əli Dayı kimin, Kərim Baqiri kimin insanlar və o bir tərəfdən Əli Dayı kimin
İran'da bir futbolistti. Ne bileyim Mehran Müdürü, eğer yanılmasam o da yine Zəncan Türküdü ve Azerbaycanlıdır. Bunların ki camiədə caygahları müşəxxəsdir. Bunlar etirazlarını bildirdiler ve ittifakən elə bu meselelerden, bu etirazlardandır ki, bu mesele dünyevi, əbad cihanı tapdı. Yani bu Türkiye'nin özünde olsun, Avrupa'da olsun, məxsusən kadın sənətçilər veya tanınmış siyasetçiler geldiler, öz saslarını kestiler, bu mesele itirazı bildirdiler. İsveç parlamentunda, Avrupa parlamentinde geldiler ve bu mesele de itirazlarda öz himayetlerini bildirdiler. Düzdür, təəssüflər olsun ki, böyük güclər, qərb dünyası bu itirazlarda öz mənafilərini güdürdüler ta insan hakları veya hüquq-u bəşər. Bundan sonra necə olacaqdır? Bu olduqca əhəmiyyətli məsələdir ki, yenə danışacaq Məhsi xanımla. Bir də çox diqqət çəkici bir məsələ də burada ki, bilirəm Məhsi xanımın da bu haqda söhbətləri var. Türkiyədə Z kuşağı veya Z kuşağı veya nəsli Z dediyimiz bir terim var. Yəni bu yeni nəsl olan 17, 18, 19, 15 yaşında, 20 yaşında gənclərdir ki, bu aksiyalarda çox ciddi aktiv idilər. Ve təəssüflər olsun ki, elə canlarından olanların da çox elə bu yaşda olan insanlardır. Bunlar daha çox dirənirdilər, bunlar daha çox müqavimət edirdilər ve bir-birini daha çox dəstəkləyib qollayırdılar. Necə ki, hətta biz Dəbiristanlarda, qız mədəsələrində elə bir etirazlar, aksiyalara şahid olduq ki, heç mən şəxsən belə o intizarım yoxdur. Ve ola bilər ki, bu etirazların devamı olsun ve bu etirazlarda elbette ki, Azərbaycan da öz haqqını ve öz yolunu seçmesi lazımdır. Mən bundan çox vaxtınızı almıram. Məhsa xanım, sizin söhbətləri işləyək ki, nəyə söhbətlərə devam edək. Buyurun. Bəli, sağ olun, dəyərli Kərim bəy. Gözəl bir analiz verdiniz, bir sürəci bir tərif elədiniz. Ve uşağı ilə alaqalı bunu deyim ki, Hangi Sipahın bir məqamı bu gün veya dünən açıqlayıbdır ki, tutuklananların yaş ortalaması bir çoxunun 15'dir. Yani bu da həm Cumhur İslamı üçün böyük bir alarmdır, təhlükə alarmdır. Həm də bizim üçün bir mesajdır. Yani Güney Azərbaycan Milli Hərəkəti də təkrar bir o hərəkət addımlarına biraz baxmalıdır. Kimə xitab edir, nələrdə yeniliklər gətirilməlidir, necə bu bağ o Z kuşağı dediğimiz nesille qurulmalıdır. Mesajınız Azerbaycan'ın azadlığına dair veya Azerbaycanlıların öz taleyini her hansı bir sistemde belirlemeye dair ideallarını yeni nesille ne de aktarmalıdır. Yani Milli Hərəkətin çünkü bildiğimiz kadarıyla misyonu işi budur. Yani o ideallara sahip çıkmak ve bu ideallar yönünde xalqımızı aydınlatmak. Çünkü xalq özü-özün aydınlatır. Çünkü Milli Hərəkət deyil, xalqın öz məhsuludur. Bunu heç bir zaman unutmayaq. Bir başka nöqtədə Kərim bəy, sizin sözünüzdən yola çıxaraq deyəcəm. O da hətta uşaq haqları ilə ilgili bu qruplar, insan haqları qurumları çalışır. Raporları çıxdı. Cumhur İslami nə yazdıq ki, uşaqları özellikle dar gelirli aileleri veya dar gelirli uşaqları bu etirazları bastırmak için kullanıbdır. Yani burada ne görürük? Bir neslin iki tarafını karşı karşıya koyur. Yani birilerine çomağı verir ve deyici digərlərini etiraz eləyənləri öldürün, bastırın, asın, kəsin. Bu çox təhlükəli oyundur ki, Cumhuriyyət İslamı başlayıbdır. Düşünün, yoxsul saxlır, dar gəlirli saxlır və bilirsiniz ki, dar gəlirli ailələrdə maalesef bir çox alanda da gəlişmə olmur. Eğitim alanında da maalesef ki, çox ilerləmir uşaq. Çünki yaxşı eğitim də görmür və onları da pula bağlayıb, əllərinə çomaq verir, bilmem tutaq verir, bilmem güllə verir, deyir ki, vurun o bizləri öldürün, asın, kəsin. Bu Cumhuriyyət İslaminin başlattığı çox təhlükəli bir oyundur. Bir də biz həyatlarını itirən əzizlərin yaş ortalamasına baxanda, həqiqətən adamın belə, nəzir deyim, bağrı çatdır.
25 yaşın altında o kadar gənc kız oğlan hayatını itiribdi ki, bunlar dəhşətdir. Ancaq bir tərəfdən də bunun mesajını verir ki, həqiqətən yeni bir nəsil gəlir, yeni bir qan gəlir, yeni bir can gəlir və bu nəsil etiraf eləyək, bəlkə bizdən daha çox səsini çatdıra bilir. Təbii bu sadəcə o nəslin ruhu ilə əlaqəli deyil. Həm böyüdükləri şərait çox önəmlidir, həm bu teknolojik gəlişmələrlə, bu xəbərləşmə imkanlarının genişlənməsi ilə, bu küləsəlləşmə, nə deyirlər buna, Kərim bəy Farsızca? Bu cəhanişodan ilə birlikdə bu iletişim imkanlarının, yəni irtibatı cəmi imkanlarının çoxalması ilə birlikdə dünya kiçilibdir. Yəni bugün Xoyda, Sarabda, Səlmasda biri oturub, İsveçdə oturanla, bilmem Norveçdə oturanla, Amerikada oturanla eyni dili danışa bilir, eyni həyat görüşünü paylaşa bilir, eyni şəraitdə olmasa belə. Onun gördüklərini bu da görə bilir, təqib eləyə bilir. Yəni bir dünya var, bir küçük kənd var, hamımız orada bir-birimizə bağlana bilir. Baxız, hərəmiz bir yerdəyik və hər kəs də bir yerdən bizi izləyir və mesajlarla anında ala bilirik bir-birimizdən. Onun üçün bu dünya hər halda bu yüzey uşağının sadəcə öz ruhu ilə əlaqəli deyil. Məncə bu küləsəlləşmənin, bu cəhani şöbənin, bu iletişim araçlarının, yəni irtibatı cəmi imkanlarının genişlənməsi ilə teknolojik gəlişmələrlə birlikdə indi artıq bu zey uşağını çox kontrol eləmək, belə çox kontrollu şəraitdə böyütmək, yəni və dünyasını dar tutmaq və isyanını bastırmaq o qədər də qolay deyil. Yadımıza salaq, bizə məsələn deyilir, mərhələyizə çənə qoyun. Mən heç unutmuram, avcolab giyməyin, örnəyin. Etiraz eləyənlər olmurdu, olurdu. Amma kim bilirdi? İki nəfər həmkilası bilirdi. Yəni, o eşiyə çıxmırdı artıq. Amma indi həmən videoya çəkilir və dünyanın bundan xəbəri olur. Yəni, bunlar bu hızlanma çox önəmlidir. Əslində, bizlər də, yəni, özümüzdə biraz övmüş olun, bizlər də çox oxuyan, çox idealist, həqiqətən mən heç olmasa öz nəslimizin çox idealist olduğunu deyə bilirəm. Özəlliklə, Milli Hərəkətdə bu dostlarla bu məsələlərində çox danışarıq. Bizim yaşlılarımız, eyni nəsildən olan dostlarımızdır ki, həqiqətən idealist bir nəsildir. Yəni, amma bu qədər imkanlara sahib deyildik və səsimizi çatdırmaq üçün çox çabalamalıydıq. Kərim bəy və əziz izləyicilərimiz, bir şey paylaşım, sizlərin də vardı belə anılarınız. Heç unuturam. Məsələn, 85-ci, 84-cü illərdə biz bir bildiri yaymaq üçün bir səfəlik, bir bildiri yaymaq üçün nə əziyyətlər çəkirdik. Heç unutmuram. Yəni, bunun pulunun toplaması var idi, bunu printi hər yerdə yox idi. Gedib kitabçı tapmaq lazım idi, hər kitabçı qəbul eləməzdi. Milliyyətçi kitabçılar var idi, yəni kırtasiyyəci, çap təksircilər var idi. Gedirdik, orada bastırdıq, onu qorxa-qorxa danışqaha nəcür gətirirdik o yolda. Mən heç unutmuram bir dəfə. Hətta təqib olunurdu, bağırım çatdırdı. Yəni, onun azlıya gətirdim və Ərusəç qudusunda o kağızları ödüm qopmuşdu. Amma gətirdim, 1000 dənə kağız idi. Bunu nədir yayırdıq? Amma indi nədirdi? Bir mət, bir telegram kanalı qurtuldu. Düzdür. Yəni, ona görə əslində Cumhuriyyə İslami hər halda özünü bu nöqtədə bilmirəm, biraz çətin şəraitdə yaxalanıbdır, amma bunu da deməkdə fayda vardır ki, bizim çıxardacağımız dərs, mən çox o məsələləri siz açıqladığınız üçün çox üstünə getmirəm ki, yəni nələr oldu, çünki siz yetər qədər o sürəci izah etdiniz, amma bizim də məncə bu məsələ ilə əlaqəli, yəni bu zey quşağı, yeni şərait, idealların nə cür axtarılması, bu zey quşağının idealları və istəklərinin arasında o haqq tanımları, dünya görüşlərinin arasında Azərbaycan məsələsi ilə əlaqəli mesajın necə öyrətilməsi, necə bu quşağa axtarılması, bu nəsilə axtarılması da məncə Milli Hərəkətin başlaması gərəkən yeni bir aşamadır. Yəni, bu çox önəmli və çox həssas bir şəraitdəyik
və unutmayaq ki, biz də özümüzü yeniləməliyik. Yəni, biz də özümüzü yeniləməliyik ki, qopuş olmaya. İndiyə qədər olmayıbdır nəsillər arası və indən belə də olmaya. Kərim bəy, bir məsələ ilə əlaqəli istirdim. Özəlliklə Məhsə Əminin ölümünə genəldə mən bütün medyalarla da, bütün dostlarla müsahibələr sizlərində olub, bizlərimizdə olub eləyirik. Hamısına yəni, çalışan bunu izah edeyim ki, Məhsə Əmininin öldürülməsi o livanı bardağı daşıran son damla o kimi olur və ya bir bahana olur. Toplumun o caminin enerjisi, etiraz enerjisi toplanır və düşünün ki, bu enerjini boşaltmaq üçün, yəni bu enerjini nəyə qəsd edirəm? Etirazını bəlli eləmək, intiqadını ilətmək, miting qurmaq, bir sözünü demək üçün Cumhuriyyə İslami heç kəsə alan tanımır. Azad qəzetə yoxdur, azad televizyon yoxdur, devlətin kontrolunda olmayan bir vərəq kağız belə çıxmır, kitablar belə kontrol altında, internetdə belə insanlar bir şey paylaşır, bir sözünü paylaşır, bir dərdini paylaşır, bir intiqadını paylaşır, sabah ya asılır, ya kəsilir, ya evi basılır. Yəni, ona görə insanların xiyabana çıxması çox normaldır. Bunu təbii İranda yaşamayanlar, bu cür azad, məsələn, Türkiyə kimi, və ya fərqli azad ölkələrdə yaşayanlar çox qavraya bilmirlər ki, insanlar niyə xiyabana çıxır? İnsanların özlərini ifadə eləmək üçün, əgər bir demokratik alan ola, xiyabanda nə işi var? Günlərin qabağında nə işi var? Cumhuriyyə İslamı bunların hamısını bağladığı üçün və üstünə üstlük bir sistemə təbdil olubdur ki, sürəkli sorun, yəni problem tolid edilir. Tolidləri nədir? Yəni, bugün bir bu dövlət nələrdir məhsulları? Baxız, terörist, radikal qrupların bəslənməsi, radikal qrupların silahlanması, bunun bədəlini kimə ödətir? İranda yaşayan xalqlara, dini mənsublara, qadınlara. İçəridə nədirdir? Aclıq, çox-çox üzr istəyirəm, fəhşa, uyuşturucu qullanımının haradaysa 10-11 yaşlarda inməsi, dəbiristanlarda belə dağılması. Bəli, əsrar məvad müxəttir. Aclıq, işsizlik, böhranın içinə böhran. Və bütün bu böhranlarla birlikdə heç bir çözüm, rahəl, həl ürətmir. Etiraz eləyəni də bastırır. Bir tərəfdən də insanlara özəl alan buraxmır. Yəni, bunlar heç, bunların hamısını bir tərəfə buraxdıq. Bir işini gücünü buraxıb, sənin tükün eşikdə qaldı, sənin köynəyin qıssadı, sənin şalvarın qıssadı, sənin düymən sarıdı, sənin dodağın qırmızıdı. Yəni, həqiqətən İran yönətimi, İranı millətlərin, dinlərin, qadınların, ərkəklərin fərq eləmir. Bütün kəsimlərdən və bütün sınıflardan hər kəsin öz durumuna görə özləri bağlı olan cirəxarları xaric cəhənnəmə çevribdir və bu etirazlar da onların ilə məhsuludur. Çox təşəkkür edirəm dəyərli söhbətləriniz və fikirləriniz üçün. Məsih xan söhbətlərində olduqca önəmli məsələlərə deyindi ki, hər birinin altını çizmək lazım. Özəlliklə bu uşaq nəsli dediyimiz, nocəhan dediyimiz nəsli qarşı-qarşıya gətirmək. Həqiqətən o vaxt görürdün ki, təsvirlərdə, yəni hər ikisinə də insan həqiqətən içi yanır. Evet. Bir tərəfdə görürsən ki, uşaq da 15-16 yaşındadır, küçələrdə etiraz edir. O bir tərəfdə yenə 15-16 yaşında xüsusilə kasıb və yoxsul ailələrin uşaqlarını gətirib o savaş paltarı giydirib əllərinə bu silah veriblər, batum veriblər və deyirlər ki, öz yaşıtlarını döy. Bu çox qeyri-əxlaqi bir məsələdir. Yəni, həqiqətən bilmirəm bunu hansı ərmənən, hansı məntiqindən edirlər. Bəli, bilmirəm, bəlkə də onlar özlərinə yaraşan edirlər. Bəli, təəssüflər olsun ki, elə bu Z uşağı və ya Z nəsli dediyimiz gənclərimizin də indiki durumu bundan ibarətdir. Mən Sayın Məhsə xanım... Kəlmə, bir cümlə, çox üzr istəyirəm, bir cümlə izah edeyim sizə, eğer icazə buluşsanız təbii ki. PKK da eyni işi görür, Cumhuriyyə İslamı kimi. 18 yaş altı uşaqları
silah eğitimi verip ve terörist olarak kullanır. Cumhur İslam'da yetiştiriyor. Ve bu uşaq haklarını, yani uşaqları suistimala girir, uşaq hakları açısından. Cumhur İslam'ı ile PKK bu noktada eyni işi görürler. Bunu demek istedim, buyuruz. Çok sağ olun. Ben iki meseleye değinmek istedim, Məhsə Hanım. Birisi, dedim, xod intiqadı veya öz eleştiri ilə bağlı ki, siz de ona değindiniz əlbəttə. Baxın, əzlər, bizim bu Z kuşağı dediğimizdə bu bir nəsldir ki, artık yeni bir liberal dünyanın gelişmiş teknoloji babetinden gelişmiş bir dünyada yaşayırlar ve bizlerin bir çox məsələni, misal üçün bugün mən 40 yaşında, 50 yaşında yaşadığımı onlar 13-14 yaşında yaşayırlar onları. Ve bunların istekleri de farklıdır. Hatta ben böyle düşünürüm, daha huşlu başlıdırlar, daha zekidirlər ve geleceğimiz de onunla bağlı çok parlaqdır. Numunası da elə Məhsəh Hanım geçer dedi. O zaman biz, belki misal ne kadar doğru olur bilmirəm, elimizde majik alıp, çok özür istedim ki, derdik o Danışqahda Yemədi Sənin o dəsturlandı kapısını yazardık, şuar yazardık. Belə bir şeyler. Həqiqət budur, özür istedim. Bəli, bunlar indi çıxıblar küçələrə və öz etirazlarını bildirirlər. Yani biz o zaman ki bu işleri qorxumuzdan gedərdik, o dəstürlərdə görərdik, bunlar indi xiyabanda və uca səslə bu işi görürlər. Bu olduqca əhəmiyyətlidir və biz bu məsələyə məxsusən və məxsusən Azərbaycan Milli Hərəkəti bu məsələyə çox diqqət eləməlidir. Hətta laf belə biri, mən özümü deyirəm ki, intiqad deyirəm, bu məsələdə biraz geridə qalmışıq və hərəkət olaraq bu məsələyə diqqət etməmiz lazımdır ki, əgər gələcək bizimdir deyirsəksə, onları əhəmiyyət verəcəyik, söhbətlərini eşidəcəyik, fərq eləməz oğlan və ya qız. Elə eyni nəsildən olan uşaqların söhbətlərini eşidəcəyik və onların fikirlərini belə açıq və nətlə, biz özümüzü onlarla uyğunlaşdıracaq, onları özümüzlə yox. Yəni onlar, o nəsd, o indi 14, 15, 16, 17, hər nə, o yaşda olan uşaqların və ya nocavanların və ya yeniyetmələrin əlbəttə haqqı vardır ki, bir Türkiyəli uşaq kimi, bir Kuzey Azərbaycanlı uşaq kimi, bir Fransalı, bir Kanadalı uşaq kimi o gelişmiş modern dünyadan faydalansınlar. Və bu onların haqlarıdır və biz də bu məsələdə əlimizdən gələni etməliyik. İkinci məsələni istedim deyən əzlər, yəni Milli Hərəkət və Azərbaycan açısından baxdığımızda vaxt bir etirazlar başladı, hala Saqqızdan başladı, daha sonra yayıldı, sonra Güney Azərbaycanda da sıçradı bir iki gün sonra. Hemen başladığından bir gün sonra da bəzi bəyanatlara şahid olduq Milli Hərəkətdə ki, sağ olsun verdiler. Əlbəttə mənim nəzərimə yetərsizdir, vəli xoq, günə bir işler gördülər. Vəli əsas məsələ dediğim məsələ o deyir. O da təbiiz ki, opozisyonda vardır. Məxsusən Fars mediasında var. Baxın, mən bəzi adları yazmışam bu Məhsə Əminidən başqa ki, qətlə etdim, Nika Şakərimi də, əgər adını düz tələffüz edirsən, Sarina İsmailzadədir, Hədis Nəcəfidir və çox sayıda, əlbəttə burada daha çox qızların və xanımların adı geçdi, bəli xoq, fərq etməz qadın və ya erkəkdir, bəlkə də ölənlərin çoxu da elə oğlanlar və kişilərdir. Vəli bu etirazların o şahıs tərəfi o qadınların meydanda olmasıdır. Məxsusən, əgər yanılmasam, Kərəcdə idi, haradaydı bir qız mədəsəsində, Dəbiristanda isə məsulları, sifahları, bəsiciləri qovdular. Bu çox böyük bir şeydir. Və onunla bağlı bunu da deyim ki, biz Bəlucistanda rəsmən qətliam oldu, Fars mediası qismindir. Hədis Nəcəf rəhmətlik Türk olduğu için, Miyanalı bir aileden olduğu için ismen bu meseleye değindi. Veya Sarina İsmailzadə de bir Türk aileden de değildir. Hala dəqiq emin değilim açıqcası yanılabilirim. Ve insanların arasında Təbrizdən veya Azerbaycanımız her bir yerinden vaxtı şuar verir, azadlıq, ədalət, milli hükumət, çox sayda Danışqay Təbrizdəki olan hadiseleri necə boykot elədiklerini, boykot elədiklerini gördük biz. Elə Danışqay Şərifinin mühabərdir. Və təqribən əbadı da eynidir. Niyə? Çünki türkü sloganlar, şuarlar verilirdi. Veya Təbrizdə veya başqa şəhərlərdə Azərbaycanımızın.
Bəli, buna rağmen mesela diyelim Tebriz'de bir yerde bir slogan vermiştiler. Azerbaycan sayı az olsa da 10 nefer 20 nefer de olsa Azerbaycan oyaktı, Kürdistan'a da oyaktı. Bunu oldukça önce... Hayır, oyun muydu? Ben onu bir oyun olarak görüyorum. Ya daha sonra Erdebil'de mesela yine 10-15 nefer yine orada çok anlı sular çıvarladılar ve geldiler ve Rıza Şah, Ruhet Şah hemen geldiler onu intikal verdiler. Məxsusən bu pəhləvi. Onu da mən çok özür istedim Kerem'e söz yüzü bölürüm. Özü de araya girmeliyik icazasından. Fakat bunu çok özür istedik. Onu bence de bu medyalar siparişi olarak eləyirlər. Yani, İstim tam onu deyəcəm ki. Bu medyaların siparişiyle. Çünkü dəqiqən o cürdür. Düşünün. Sırf o dəqiqənin yayınlanması iş, o da ki, bəllidir. Tamamen nimayişdir. Bu medyaların öz işidir məncə. Məsələn deyim, Məhsih xanım, bilirsiniz ki, bizim bu Güney Azərbaycanda, əlbəttə bu birinci verişin sonuna gəldik, bunu da deyim, bitirim. Bizim dəyərli yazarlarımızdan, məsələn, Rüqəyyə xanım Kəbiri gəldi, dedi, bundan sonra mən Rizayət Rişadın işləməyəcəm, yazılarımı olan icazəsini nəşr eləməyəcəm. Bunu bir dənə məsəl üçün bir İsfahanlı, sənin dəzi, Tehranlı bir yazarı... Rüqəyyə Kəbiri çox tərzələr Məhdi Ahəni Türk nəşriyə var idi. Bəndi danışdı gözəl Azərbaycan türkcəsində və hətta o Vizat Rişadın verdiyi o mücəvvizi yandırdı, yenə baykot oldu. Demək istədiyim məsələ budur, əzizləyicilər. Bizim Azərbaycanımız istər mərkəziyyətçi, istər pəhləviçi, istər cumhur islamçı olsun, istər mücahid olsun, hər halətdə onların məruzudur və ayrımcılığa və Təbrizə məruz qalacaqdır. Azərbaycan öz yolunu getməsi lazımdır. Mən buradan o həddimə də deyil, icazə vermərəm ki, içərdəki soydaşlarımıza bir nəsihət də həddimə deyil, fəqət öz fikirlərimi paylaşıram. O da budur ki, Azərbaycan özü öz yolunu getməlidir, Azərbaycan özü öz qərarını verməsidir. Məndən indirək bu qədər, əgər son söhbətləriniz varsa, Məhsih xanım, buyurun, yoxsa ikinci verişə geçək. Məncə qonağımızı çox gözlətməyək, çünki çox əminəm ki, yaxşı bir söhbət olacaq və həmən ikinci bölümü, yəni bir ara verək, ikinci bölümü başlayaq. Əlbəttə, mən son söhbətdə bunu deyim ki, xahişim budur, əgər hər nə qədər tanıdığınız, dostunuz, sevgiləriniz varsa, buyurun ki, gəlsin bu ikinci verişə baxsın, çünki əhəmiyyət söhbətdə olacaq. Bəli, çox əhəmiyyətli bir veriş olacaq. Çox sağ olun, biz neçə dəqiqə sonra yenə siz əzizlərin xidmətində olacağıq.